Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Dilara, Röyə və digər incə bədən quruluşu olan ifaçılarımız lütfə çıxsa görünmür. Yeni Sabah az xəbər verir ki, bu sözləri müğənni Roza Zərgərli axşam şousunda deyib. Sənətçi geyimlərindən danışıb, mən o paltarın 30%-ni geyinsəm, biraz kürəyimi sinəmə açsam deyəcəklər lütfü. Bunu pis mənada demirəm, onlar dostundur. Bizim sümüyümüz iridir.